İlk oyundaki heçeçe kimin yarım finala çıkacağını hele müəyyən etmediği her şey bu oyunda həll olmalıydı. Yani cevap bu oyunda həll olmalıydı. Araz Naxçıvan bu çempionatın birinci mərhələsindəki gösterdiği oyundan çok uzaktı. Yani kışa kadar olan var müddette Araz'ın gösterdiği futbol çok bahamlıydı, çok çoxlarının belə deyək, komanda rəqibətini kazanmıştı. Ona göre de bu cütlüğün kimin favorit olması hələ büyük sual altında idi. Araz 2024-cü ilde hələ qələbə kazanmayıb Araz Naxçıvan. Düzdür, Qəbələ də heç nəylə öyünə bilməz. Onlar da hələ bu il heç bir oyunda qələbə kazanmayıblar. Amma Elmar Baxşiyevin komandası yenidən məhz kubok oyununda özünün ən yaxşı keyfiyyətlərini göstərdi və bir daha sübut elədi ki, Qəbələ kubok komandası. Belə xatırlayaq, ötən illəri, xüsusən də sonuncu kubok oyunu, final oyunun Baksiyaları, yana da Neftçini məğlub edib kuboku kazanmaları. Yəni bu oyunda Qəbələlər daha inamlı oynayırdılar, daha qətiyyətli idilər, fəal hücum edirdilər, müdafiəni yaxşı qurmuşdular, yaxşı saxlayırdılar. Əlbəttə, indi rəqibin yaxşı formada olmaması da öz sözünü deyir. Yəni Araz Naxçıvan indi heç elə də yaxşı formada deyil. Düzdür, çoxlu zədəli futbolçuları var, xəstələri var bildiyim qədər. Hər halda belə bir situasiyada güc tapıb, özündə güc tapıb şansından istifadə etməlisən. O Araz Naxçıvan bu şansdan istifadə edə bilmədi. Əvəzində Qəbələ, yenə deyirəm, bu kubok oyunlarında göstərdiyi xarakteri nümayiş etdirib, bu oyunda qələbə qazandı və yarım finala çıxdı. Əslində artıq fasiləyə qədər Qəbələ iki top vuraraq cütlüyün taleyini həll eləmişdilər. Yenə deyirəm, Araz Naxçıvan ortaya heç nə qoya bilmədi bu oyunda və Qəbələ layiqli şəkildə yarım finala vəsiyyət 11 qazandı. nəfərlə qalanda Qəbələ daha yaxşı Bəli, nəticələr birinci oyunda qazana hətta bilir. 10 nəfərlə mübarizə apardılar və heçə nail olmuşdular 10 nəfərlə. Cavab oyununda da ki, yenə deyirəm, o lazımi keyfiyyətlərini nümayiş etdirib qələbə qazana bildi.